Yegar Yaşaroğlu YouTube kanalında hər birinizi salamlayıram. Hoş gördük, dəyərliz izləyicilər. Erməni hərbi törətöküntüləri Qara Bağdan çıxarılır, növbə Xankəndində olan separatçılara çatdı. Rusiya sülh məramlılarsa terrorçuları heçsə qorumağa həvəsi deyil. Olub bitənləri tam dəqiqliyi ilə diqqətinizə çatdıracağıq. Videonu sadəcə sona qədər və diqqətlə izləyin. İzləyin ki, sizin də olub bitənlərdən Xəbəriniz olsun. Dəyərli izləyicilər, Erməni köpək uşaqları sizlərə dolğun və operativ xəbər çatdırmağımızdan məlumatlanıb və aktiv şəkildə kanalımızı dayanmadan şikayət eləyirlər. Bizlərə Azərbaycanımıza dəstək olmaq üçün hər kəsdən xahişim budur ki, videonun rəy bölməsində Xankəndi bizimdir, Qaraqabğ Azerbaijandır yazsın. Bununla da, da Erməni dığalarının hər biri görsün ki, biz Azərbaycanlılar Qarabağ'ın Azərbaycan olmasında nə qədər israrlıyıq. Bəbəsinlər gec-tez bütün Qarabağ ərazisinə, Xancəndə də daxil olmaqla qayıdacağıq. İndi isə vaxt itirmədən videonun təfərruratına keçəcək. Paşinyan hakimiyyəti Azərbaycanın dəmir yumruğu. Kremldən gələn mesaj və kommunikasiya xətlərinin açılmasının vacibliyi qarşısında konkret addımlar atmağa məcbur qalıb. Rəsmi Bakı Ermənistana hər hansı məsələdə siyasi bazarlık şansı tanımır və bütün şərtləri özü müəyyən eləyir. Ermenistanda siyasi böhran davam etsə də, rəsmi Yerevan Azərbaycanla münasibətləri normallaşdırmaq istiqamətində müəyyən addımlar atmağa meyl göstərir. İndi Ermenistan üçün Azərbaycan və Türkiyə ilə normal münasibətlər hava su kimi vacibdir və böyük ehtimalla rəsmi Yerevan bu məsələdə intensiv cəhdlər eləmək məcburiyyətində qalacaq. Əslində Ermənistan baş naziri Nikol Paşinyan rəsmi Bakı ilə anlaşmanın vacibliyini artıq qətiyən izlətmir. Onun son açıqlamasında iki qonşu ölkə arasında kommunikasiya xətlərinin açılmasının vaxtının çatdığı vurğulanır. Üstəlik Erməni baş nazir bunun hər iki ölkənin maraqlarına cavab verdiyini də qabardır. Azərbaycan Naxçıvanla kommunikasiya xətinə, Ermənistansa Rusiya və İranla dəmir yolu əlaqəsinə malik olmalıdır. Bu deməkdir ki, Erməni baş nazir problemi və ondan ən optimal çıxış yollarını artıq bilir. Üstəlik, daxili auditoriyaya hansı arqumentləri təqdim eləsə də, kommunikasiya xətlərinin açılmasının indiki şəraitdə ən çox Ermənistanın maraqlarına cavab verdiyini danlıyır. Və bu istiqamətdə açıq təbliğata başlayaraq Ermənistan cəmiyyətini inandırmağa çalışır. Bu atimiyetin siyasi maraqları da kommunikasiya xətlərinin açılmasını tələb edir. Çünki Ermənistan baş nazir seçkilərdə qalib gəlib, siyasi böhrandan xilas ola bilsə belə, onun yeni problemlər gözləyir. Çünki hakimiyyət uğrunda mübarizə yekunlaşdıqdan sonra bu dəfə sosial-iqtisadi problemlərin ön plana keçəcəyi qətiyən şübhə doğurmur. Deməli buna da indidən effektiv bir çarə tapmaq lazımdır. Təbii ki, ən effektiv çarə məs Azərbaycan və Türkiyə ilə münasibətlərin normallaşdırmaq, kommunikasiya xətlərinin açılması ola bilər. Hər halda bu mümkün olarsa, Ermənistan əlavə mövcudluq qaynağı qazanmış olar. Əks halda indiki siyasi böhran bir neçə aydan sonra dərin sosial-iqtisadi böhranla əvəzənə bilər. Ancaq Paşinyan hakimiyyətinin kommunikasiya xətlərini açmaq cəhdləri elə də asan baş tutacaq məsələ deyil. Hələ də rəsmi Bakı münasibətlərin normallaşdıraq, kommunikasiya xətlərini açıq çağırışlarına dərhal müsbət cavab verəcək qədər sadəlöv deyil. Belə müsbət cavabların bir əvəzi olmalı və rəsmi İrəvan da Azərbaycanın maraqlarına uyğun bəzi addımları mütləq atmalıdır. Əks halda rəsmi İrəvan Azərbaycan üzərindən həyat pəncərəsi qazana bilməz. Əlbəttə ki, ilk addım Ermənistanın Azərbaycan və Türkiyənin ərazi bütövlüyünü tanıması, indiyə qədər israr etdiyi digər bütün iddialarından bir mənalı şəkildə imtina etməsi ola bilər. Rəsmi Yerevan əvvəlcə bu barədə düşünməlidir və Ermənistan cəmiyyətini buna hazırlamalıdır. Təbii ki, hazırda rəsmi Bakının əsas hədəfi Azərbaycan ərazisində Rusiya sülhməramlı qüvvələrinin nəzarəti altında olan bölgədə qalmış Erməni ordusunun tərk öküntülərinin çıxarılmasına nail olmaqdır. Bu, rəsmi Bakı üçün Azərbaycanın suveren hüquqlarını bərpa etmə baxımından prinsipiəl əhəmiyyət daşıyır. Bəzi məlumatlara görə bu məsələnin həlli ilə bağlı 10 noyabr və 11 yanvar anlaşmalarında xüsusi müddəalar mövcuddur. Ancaq Paşinyan hakimiyyətinin siyasi mövqelərinin zəyif olması ucbatından onun icrazi ləngiyir və müşahidələrə dayanaraq bu durumun rəsmi Bakının səbrini artıq daşırdığını da iddia edə bilər. Əslində Azərbaycan ordusunun bir neçə gün əvvəl yekunlaşan geniş miqyaslı hərbi təlimləri də bu problemin həllinə hədəflənmişdi. Çünki Azərbaycanın rəsmi dairələri Rusiya sülhəmaramlı qüvvələrinin nəzarətində olan ərazilərdə antiterror əməliyyatlarının ola biləcəyinə yönəlik dolayısı ilə mesajlar verməyə başlamışdılar. Belə anlaşılırdı ki, Rusiya sülhəmaramlı qüvvələrinin nəzarətində olan ərazidə qalan bütün erməni hərbçilər terrorçu elan ediləcək və onların təmizlənməsi üçün antiterror əməliyyatı başladılacaq. Təbii ki, rəsmi Bakının bu niyyəti Rusiya sülhəramlı qüvvələrinə sərfəli deyildi. Çünki beynəlxalq qaydalara görə sülhəramlı missiyasının icra edildiyi zonalarda kənar silahlı qüvvələr ola bilməz. Azərbaycanın antiterror əməliyyatlarına başlamamasıca bu baxımdan Rus sülhəramlılarının öz missiyalarının öhdəsindən gələ bilmədiyini də təsdiqləmiş olacaqdı. Üstəlik, son vaxtlar rəsmi Bakının Rusiya sülhəmaramlı qüvvələrinə yönəlik iradələri də ciddi şəkildə artmaqdadır. Bəzi məlumatlara görə, Rusiya siyasi dairələri də rəsmi Bakının antiterror əməliyyatlarına başlayacağı təqdirdə, bunun qarşısını almaq üçün heç bir hüquqi arqumentin olmayacağı qənaətinə gəliblər. Ona görə də rəsmi Bakının israrı Kremli də artıq hərəkətə keçirmək məsuliyyətində qoyub. Beləcə Kremldən Ermənistana Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan ərazidə kərpçilərini ən qısa zamanda çıxartmağın vacibliyi barədə mesaj verilib. Digər tərəfdən rəsmi Bakının geniş miqyaslı hərbi təlimlərlə güc nümayişi Ermənistanda da təsirsiz ötüşməyib. Ermənistan siyasi dairələri Azərbaycan ordusunun real təhlükə mənbəyi olduğunun nəzərdən qaçırılmasının yol verilməzliyi qənaətinə gəlib. Çünki ötən ilin avqustunda hərbi təlimlərdən qısa müddət sonra Azərbaycan ordusu 30 illik problemi cəmisi 44 gün ərzində həll etməyə nail oldu. Sonuncu hərbi təlimlərsə bu ordunun Rusiya sülməramlı qüvvələrinin nəzarətində olan ərazidəki Ermənistanın hərbi birləşmələrini artıq günlər deyil, sadəcə saatlar ərzində məhv edə biləcəyinin sərt xəbərdarlığı kimi qəbul edilir. Şübhəsiz ki, Ermənistan ordusunun tör tükəndirlərinin də məhv edilməsi rəsmi Yerevan üçün böyük siyasi fəaciə effekti verə bilər. Rusiyanın rəsmi Bakını əngəlləmək imkanında olmadığını anlayan Ermənistan siyasi dairələri situasiyadan barışmaq məcburiyyətində qalıb və rəsmi Yerevan həm Rusiyadan alınan mesaj, həm də Azərbaycanın dəmir yumruğunun yenidən havaya qalxması səbəbindən Ermənistan ordusunun tọt oçuntularını həmin bölgədən çıxarmağa başlayıb. Maraqlıdır ki, bu barədə hələlik qeyri-rəsmi olan məlumatlar Ermənistan mətbuatı tərəfindən də təsdiqlənir. Paşinyan hakimiyyətinə yaxın mətbuat orqanları Ermənistan ordusunun hərbi hissələrinin Dağlıq Qarabağdan çıxarılması prosesinin başladığını vurğuluyorlar. Eyni zamanda bölgədəki separatçıların terrorçu silahlı dəstələrinin rəhbəri Vitali Balasanyan da bu məlumatın doğruluğunu dolayısı ilə etiraf eləmək məcburiyyətində qalıb. Ermənistan vətəndaşları Qarabağda hərbi xidmətə göndərilməyəcəklər. Onlar yalnız könüllülük və müqavilə əsasında bizim özünün müdafiə qüvvələrimizdə xidmət eləyə bilərlər. Göründüyü kimi ilk addımlar artıq atılmağa başlayıb. Ermənistan ordusunun tərk öküntüləri ərazilərimizdən çıxarılır. Eyni zamanda Balasanyanın Ermənistan vətəndaşlarının Könüllü xidmətə gedəcəkləri ilə bağlı ümidləri də tezliklə dəyərləndiriləcək və bu baxımdan prosesin davamlı olacağı qətiyan şübhə doğurmur. Məsələ ondadır ki, rəsmi Bakı Ermənistan ordusunun tər toğunlalarının ölçüdən çıxarılması ilə anti-terror əməliyyatlarını arxa plana keçirmək niyyətində deyil. Bundan sonra növbə erməni separatçılarına və Balasanianın rəhbərlik elədiyi terrorçu silahlı dəstələrə çatmış olacaq. Yenə yəni tezliklə Xankəndi və ətraf bölgədə separatçı terrorçular qalmayacaq. Ermənlərdə olan bütün növ silahlar yığılacaq. Təbii ki, Paşinyan hakimiyyəti Ermənistan ordusunun tər töcüntlərinin çıxarılmasını rəsmi Bakı ilə kommunikasiya xətlərinin açılması məsələsində bazarlıq mövzusuna çevirməyə çalışacaq. Ancaq rəsmi Bakı baş verənlərin səbəbini və nəticələrini tam dəqiqliyi ilə bilir. Və bu baxımdan rəsmi irvan Azərbaycanın bütün şərtlərini yerinə yetirməli olacaq. Videonu sona qədər izlədiyiniz üçün sizə hər birinizə təşəkkür edirəm. Bu cür videoların davamı üçün isə sadəcə kanalımıza abunə olun və bildirim butonunu aktiv eləyin.